Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Cavad xan qəsəbəsində, yəni avtozavodda qarşıda gördüyünüz 6 sot torpaq sahəsi satılır. Qiyməti 21 min manatdır. Qiymətində mən bildiyimə görə mütləq razılaşma olmalıdır. Hal-hazırda torpaq sahəsinin ərazisini göstərirəm. 2 maşın çaydaşı var. Torpaq tökmə deyil, yol ilə olan ölçü 30 metrdir. İçəri 20 metrdən çoxdur, yəni 6 sotdan çoxdur. Sənədi sərəncamdır, eyni zamanda arxiv arayışı var. Yenidən bax bu torpaq sahəsinin ətrafını sizə göstərirəm. Qarşıda torpaq sahəsi Nizami rayonuna aiddir, yəni Gəncə şəhərinə. Ancaq qarşıda mən bildiyimə görə Göygöl rayonuna aid olan 8 Mart məktəbi yerləşir. Bax, xoş gəlmişsiniz sözünü görmək mümkündür. Eyni zamanda məktəbi görmək mümkündür. Ancaq onu da deyim ki, bax belə. İndi isə bax həmin küçəni göstərirəm. Deməli, bu torpaq sahəsi şəhərdən gəldikdə avtozavod yolu ilə Daşqın inşaatı keçdikdən sonra bir neçə yüz metrdən sonra yolun orta hissəsində Hikmət bulağı deyilən bulaq var. Allah bütün Azərbaycan şəhərlərinə qəni-qəni rəhmət etsin. Bax, həmin bulağın yanından bu torpaq sahəsinə qədər olan məsafə mən təxminən bu cür deyə bilərəm, 600-700 metrdir. İndi isə həmin küçəni görürsünüz. Sol tərəfdə qaz, işıq xətlər keçir. Bundan başqa sağ tərəfdə deməli internet, eyni zamanda gecə işıqlandırıcı solpalar yerləşdirilib. Gördüyünüz kimi küçə genişdir, yaması yoxdur, qurunta boydur. Yenidən torpaq sahəsinin ətrafını, torpaq sahəsini göstərirəm, yenə təkrar edirəm. Yola olan ölçü 30 metrdir, içəri 20 metrdən çoxdur. Bax, bura deməli, həmin gördüyünüz deməli tikilmiş evdən, həmin barıdan, bax, bu, bura qədər olan məsafədir. Bura 30 metrdir uzunluğu, eni isə 20 metrdən çoxdur. Yenidən torpaq sahəsinin ətrafını göstərirəm. Eyni zamanda torpaq sahəsini görmək mümkündür. Qiyməti 21 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.